Mənə də yenə də küçələrdə Sara. Lətafət. Salam. Lətafət. Sidis, sidis. Sidis lətafət, moysinotik. Da, da. Da. Sizin xanım, salam belə ki, video. Bu sizin uşağınız. Bu sizin uşağınız. Bəli, bəli. Özümüzü Rusiyada yaşayan. Bəli, üzündən görsən belə qızdır da, sınoqumdur da, sınoqum. Xanım, bəs siz ona sınoq deyirsiniz, oğlan deyil, adı siz qızdır. Hə, də sınoq. Devşka. Hə. Sınoq qız. Qızım, qızım. Sadis, sadis, normalna, sadis, normalna. Hə, biz Moskva jivili də, jivili Moskva. Lətafət, sınoqik. Moskvada yaşamısınız. Hə, jivili, jivili. Hə, sual lazım idi, nəsə bir söz, görmüş adamam, elm adamıyam, görmüş adamıyam. Bəli, mən YouTube kanalından çəkiliş edirəm, xanım. Çox gözəl, çox gözəl, çox gözəl. Xanım, biz izləyir, Moskvadan, biz Moskvada da yaşasoy, harada yaşayırıq, yaşayay, hər zaman Azərbaycanda gözümüz, nəzərimiz, axır köçdüyü bura, gördüyü orada yol gedmir, deyir şey. Köçdüyü Azərbaycana, gəldüyü qazancımızı burada eləməyə, vətənə xeyir verir. Görürsünüz, mən burada interviyu deyilayım. Не сделайте баб, а видели? По России да бы ёхта. Баб нету. Сигнал не сделается, да я же интервью даю ей. А, görürsüz. İntervyu nidayət eləmirlər də. Nə deyil, mayı qalıb bu. Azərbaycan bu şeyini xoşum gəlmir. Aha. Məni çəkmək tutarlar məni. Xoşuz gəlir onda. Xoşum da, babından xoşum gəlir. Vırt, vırt. Почему это надо сделать, да? Такое же. Латафет, сыночек. Убирайся, убирайся, да, да. Hə, buyurun, sualınız nə idi? Mən Azərbaycanı izləyirəm, TikTok izləyirəm, hər bir şeyi izləyirəm, hər bir xəbər. Havada da şey qoyublar, Elvin Baskalı xəbər verdi. Nə qoyublar? Havaya prostagaz bıraxıblar. Havaya nə bıraxıblar, xanım? Deyirlər ki, çölə bayra çıxmaq olmaq, Elvin Baskalını izləyirik orada. Aha, bəli. Dedi ki, havada... Mənim həmkarımdır, bəli, bəli. Bəli, həmkarımdır, biz onu ailəvicə izləyirik Elvin Baskalını, dedi, havaya prostagaz bıraxıblar, çölə çıxmıyor. Prostagaz olmaz, xanım o. Rus yazışında da nidayı. Biz rus yazıçısının olduğuma görə... Bildim xanım, Elvin əgər deyibsə düzdür, mənim həmkarımdır. Amma inanmıram ki, o protvaqaz desin, ona bilər maqnet desin. Rus yazıçısının olduğuma görə maqnet bıraxıblar, maqnet bıraxıblar, hava bizi zayi eləyir. Dedi, çölə gedmə. Biz yoldaşında dedi ki, Elvin dedi, çıxma çölə də. Biz onu dedi, getdi, getdi, gəlmədi. Biz onu izləyirik, balları hələ, bal, bal. Miyod satır, vidadi miyodu, vidadi miyodundan da yoxdur ya. Bal səhifədə, hə, miyod. Elvin Baskalı özü bal satır. Yox, vidadi. Hə, biz izləyirik, izləyirik. Vidadi miyod satır. Elvin də Azərbaycanın bütün həyatından xəbər verir, nə olacaq, nə olmayacaq, göydən daş gəldi, göydən daş çıxdı, nə yəni. Elvin Baskalı düzdür, mənim həmkarım olsa da... Hə, xayın, onu mən izləməzsəm, bizdə var. Bizdə gəsə, Rusda yoxdur, bizdə var. Aşağı çəkərik. Amma bax, yaxşı da axı, biz onu izləyirdə. Biz onu Rusiyada... Bal alırsınız onda siz. Miyodu, vidadini miyodu. Miyod da, miyod. Azərbaycan da baldır. Bal. Hə, heç bilmirdim. Hə, miyodu alır. Vidadini miyodu. Bir də Elvin Baskalının bütün xəbərlə. Havada bıraxılıb maqnit. Biz zəlzələzat da olandı. Sırazı xəbərdar oldu, keçirik də. Biz izləyirik. Buradan da ona salam deyirəm. Elvin Baskalı əgər izləyirsə... Здравствуйте, мы все россиянка, азербайджанка и вы наша любимая журналистка. Ya, qəşək yerdə olsuz amma. Hə, burada ev aldıydı, Rusiyada işədi, burada ev aldı. Xeyri Azərbaycana verirdi, hara verək bəzi. Çox sağ olun. Qaynanamdan ayrıldı, əsas şey odur. Hə, sualın nə idi? Hə, yəni ki, sualınızı verir, sualınızı verir. Sözün düzü, sözün düzü, sualım yadımdan çıxdı. Ümumiyyətlə, yəni ki, 2024-də nə gözləyirsiniz? Nə gözləyirsiniz? Nə gözləyirsiniz 2024-dən? 2024-dən şad xürrəm yaşamayı. Maşallah, torpaqlarımızı geri aldı. O, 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 onu gözləyirdik orada. Hə, indi ev almışam, eşi almışam, bir şey almışam. Hə, nə gözləyirəm? Kiraya qalırsınız. Yox, öz evimdir, yox, yox. Bu boyda bunlarda kira vermək olar. Öz evimdir, öz eşiyimdir. Orada jile böli. Da. Yığdıydı, hə, mən yığan adamım. 2024-dən gözləyirəm. Qarışqa kimi yığmışsınız? Hə, o işlədi, yığdı. Yolaşım hələ də oradadır, mənə gətlə qoydu bura. Mənə qoydu bura. Dedi, biraz da özüm işləyim, gələcəyəm də. Tək yaşayırsınız. Hə, uşaqlar. Uşaqlar məktəbə sana gedir, eləyir. Uruskını öyrədirik, Uruska yazıqa. Uşaq da Uruska idi, mən də özgür. Uşağı yedin. Dilim dönmürdü, uşaq yedin. Lətafə, sınoçik, lətafə, sınoçik. Hə, devıçka, necə demək, sınoçik, devıçka, çıx. Demək olmur da, amma mən 2024-dən gözləyirəm xoşbəxtliyi, filavanını. Daha da imkanımız, varımız, dövlətimiz artsın, qohumlar da bizə uzaq olsun. Göz doymur, göz doyan bir şeydir. Göz həmişə ac olur, mədə tox olur. Qəşəng cavabdır, çox gözəl. Elm adamı. Siz? Bəli.
Aha, danışıqdan bilinir ki, bilən adamsınız. Mən siz bu ki, suala ətraflı verərdi şey cavab. Rotumda mənim söz çoxdur. Amma niznayı azərbaycanski yazıqı patamışdı. Azərbaycan rotunu bilmirsiniz. Rotunu bilmədiyimə görə söz dağarcığım neto. Baza. Baza, Azərbaycanda. Da, baza neto. Neto baza. Ona görə sual qaldı yarıda. Чёрт с ним, карточка. Пириси? Да, пириси. Мы знаем, что наша Родина, это, слава Богу, всё сакетили. Аллах сізі сахласын. Хар тарафы сіз, машаллах. Аллах бедналара, бедналара, кёмай олсын. Бедны кәсібу. Ага. А Всевышны горысынла. Жыл бы? Жыл бы, адна Всевышны. Не верим ки, біз өрешті азербайджанск рысқылар, ха? Өрешті оран сойуғы, оран сойуғы, бұран сойуғы кімі де дөр. Bu öyrəşdi, bu inan rotum əsir ha. Bax, əsir. Mayın rot əsir. Burada Azərbaycan xalqına vsyo mira razgovarivaya, işte. Vsyo budit şəsliviyi, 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 şəsliviyi. Vsyo azərbaycanca qavarır. Şeylər, gəlinlər, aha. Hamısı qaynanadan ayrı yaşasın. Bir də, amin. Bir də biz nə deyək, kişi hədisin. Bu il istəyirəm ki, biz nə deyək, kişi hədisin. 2024, day bogu, işte. Da. Biz işte xotim, kişi qavarır, işte. Da. İstəyirsən bizdən diz çəkin. Nə deyim kişi desin hə. Nə desin kişi desin hə. Ən çox məni istəsin, bizi istəsin. Çətindir məsələyi. Neto. Это будет, да будет, слава богу, все вышли, я говорю, Аллах корусун, да, азербайджанцы. Это кот да Азербайджанда яхшы бахалымыр. Руслар өлür котсын, Азербайджанда кот бурда азыннан өлür чөлдә. Пиши? Өлür азыннан чөлдә, кота бидене yemək verən yoxdur. Siz verirsiniz. Yemək de verəni dili ağa dəlidir, kota sasıska alın. Ha, eşitmişsən dostum. Eşitmişəm, bəli, eşitmişəm. Gedir sasıska alsa, bu başı xərəmdir. Özümüz yiyə bilmirik, bir şey üçün alın. Hədə evi, sevişinə kota da kömək olsun. Bənə, çox sağ olun xanım. Çox sağ olun, sağ olun. Görürsünüz, gəldiniz, məni tapdınız. Bəli, çox elm adamı. Məncə bu baxış çox olacaq. Bəli. Baxışınız nə idi? Da. Da, layku. Da. Сделайте эта девушка лайку. Да. Спасибо. Спасибо, родная моя. Спасибо, пока.